başlasanız Zülgül'ü körleyen meslekçiler hansılardır? Kimler? Mənim bildiklerim Balabəy, Pərviz, Bülbülə deyəsən. Bir də Üzeyir. Onun familiyasını bilmirəm. Üzeyir. Başqa? Üzeyir, sonra... Röya, Azad, Pensiz, Cizsiz mahalı. Bəyəndiyim var mısın? Mahallardan? Şeydən? Bas mahalları çox. Yabancı zatlara. Hep bir ikisi vardı. Hansılardır ki? Heç biri, ben yalan ne diyebilirim, bir ikisi vardı. Yaxşı oxayanlar da var, pis oxayanlar da var. Pis oxayanların kimin adını çekebilirsin? Pis oxayanların yok, yaxşı oxayanların adını çekebilirim. Buyur, deyin. Yaxşı oxayanlarımızın biri var, mağam oxayanlarımızın tatilidir, fədayidir. Onlar hamısı yaxşı oxayanlarımızdan biri. Sizce Azərbaycanda musiqi zövcüsü körgən deməli, bayağı mahnıları televiziya kanallarında oxuyanlar Pilustamla, Pərviz, Vasif Əzmov. Yaxşılar kimlər? Yaxşılar klasik musiqilərimizi oxuyanlar, köhnə musiqçilər. İndilərdən yalnızca Mir Yusifi deyə bilərim. Başqa yoxdur hiç kimlər? Yox. Bəyəndiniz kimlərdir? Azərbaycanda köhnə Azərbaycan musiqilərini qoşduram. Daha çox Şövqət Ələkbərova var, Dostlandadə, daha çox onlar. Dinləyirsiniz yoxsa? Sadece başlıyorsunuz. Ve dinliyorum. Pərviz, Vasif, Zad var. Onlar yani hoşuma gelmiyor. Ulaşmıyorum da ama daha çok onlar tanınır. Halbuki ses olanlar tanınır. Ses olan da ben beğendiğim mesela Tünzale Ağayeva var, Mir Yusif var. Onları beğenirim ama ki bu böyle toy mahnılar okuyanları beğenmirim. Körlü müğənnilər Damladır, Vasifdir. Bir de tezi çıxan Roşko Roşdu, bunlardı. Bəs xoşladın var müğənnilər? Müğənnilərdən xoşuma gələn Talib Taledir. Talib Taledir, sonra... Talib Taledir, başqa... Mir Yusifdir, elə bunlardı. Əsas o müğənnilərdən biridirsə... Əsas odur ki, Nadir Qafazadədir. Mən də o fikirdəyəm, bəzi insanların fikirdəyəm. Çox adam bezdirir. Окёрлыяны дея билмерем, но я как знаю, как я наблюдаю мои ровесники, они больше дают... они больше слушают Ирою и Мир Йосиф. Я их, конечно, не слушаю, но они предпочитают их. Вот. А йо, о, эра о йох, так, пись дыма, йо, йо, пись йо, он йо. Пись, мы рады, йох, ты сидел? Йо, пись йох, пись йох, ты. Лисан, я дыма, мулам. Зövклер мухталиф. Зövклер мухталиф. О, İngilislərin sözü var, taste deeper. One man's meat may be other man's poison. Birinin yediyi başqası üçün zəhər ola bilər. Camaatı bezdirən müğənnilər biri Əli Mirəliyevdir, biri də ki Nadir Qafarzadə. Nadir Qafarzadə əcdaha əcdaha düşür, Əli Mirəliyevdə çatanı dönər kimi şaqqalıyır.